sardığız. Qeyd etmək istərdim ki, Xocalı soyqırımından artıq 29 il keçir. Qanlı faciədir və artıq biz qalib ölkənin vətəndaşları kimi bu günü gəlirik, ziyarət edirik. Bizim Xocalı faciəsində ölən şəhidlərin artıq qisası alınmışdır, qanları yerdə qalmamışdır və Azərbaycan gəncləri olaraq biz hər zaman bu xatirəni yaşadırıq. Bu bizim üçün vacib bir gündür. Unutmaq olmaz bu günü. Hər zaman ürəklərimizdə yaşayır. Allah bu günü şəhid olan bazı qardaşlarımıza rəhmət eləsin və bunun qanları yerdə qalmadı heç birinin, heç bir bizim o zamanki insanlarımızın və Ali Başkomandanımız İlham Əliyevin, eyni zamanda bizim ordumuzun, qəhrəman ordumuzun səyyəsi nəticəsində torpaqlarımız azad olundu və şəhidlərimizin qanı yerdə qalmadı. Allah qəni-qəni rəhmət eləsin. Bu gün həm bizim mincə dəyərlər qürur günümüzdür, həm də faciə günümüzdür. Daha fazla video izlemək üçün kanalımıza abunə olabilir, ilk izləyən olmaq istərsəniz bildirimləri açabilirsiniz.